Gemik de reksiz. Какие проблемы? Проблема такая. Kəlbəcərin rus sülməramlıları kontingentinin nəzarətində qalan Heyvalı kəndində yaşayan ermənilər yolu bağlayıb, bizim yük maşınlarından ibarət kanalımızın qarşısını kəsiblər. Əraziyə Rusiya sülməramlıları gəlib. Ermənilər sülməramlılardan tələb edirlər ki, azərbaycanlılar bu yollardan istifadə etdiyi kimi, onlar da Kəlbəcərdən keçən yoldan istifadə etməklə, Vardin isə Basarkeçərə getmək istəyirlər. Bildiriblər ki, Laçın dəhlizi ilə Vardinisə getmək üçün 500 km yol getməlidirlər. Ancaq Kəlbəcərdən keçsələr 60 km yol qət edəcəklər. Ermənilər Rus sülməramlılarına şikayət edir ki, Azərbaycanlılar yoldan keçəndə onlara qarşı alçaldıcı jestlər edirlər və onların əsəbləri ilə oynayırlar. Etirazçılar sülməramlılardan bu kimi hərəkətlərə nəzarət etməyə xahiş edirlər. Rus general bildirib ki, Heyvalıdan keçən azərbaycanlı hərbiçilər yox, tikinti şirkəti əməkdaşlarıdır. Yolun açılmasına gəlincə isə general bildirib ki, bu onun səlahiyyətləri çərçivəsində deyil, amma bu məsələni üst qurumlara çatdıracaq. Никаких конфликтов. Я доведу руководство. Вот такой вот.